Şəmkiray rayon polis şöbəsinin və onun təbəli qurumlarının əməkdaşları qanunsuz saxlanılan silah-sursatın aşkarlanaraq götürülməsi və gələcəkdə baş verə biləcək cinayətlərin qarşısının alınması istiqamətində əməliyyat-axtarış və profilaktiki tədbirləri davam etdirir. Keçirilən profilaktiki tədbirlər nəticəsində 17 nəfər rayon sakini müvafiq sənədləri olmayan müxtəlif marka və kaliberli ov silahlarını polisə könüllü təhvil veriblər.